Daşınmaz əmlakın qeydiyyatında yeniliklər vətəndaş cəmiyyətinin institutları ilə müzakirə olunub. Bildirilib ki, dəyişikliklər sırasında fərdi yaşayış evlərinin qeydiyyatının sadələşdirilməsi, əvvəllər qeydiyyat üçün əsas hesab edilməyən aktların, qərarların hüquqi qüvvəyə minməsi bu sahədə dinamikliyi artırıb. Daşınmaz əmlakın qeydiyyat sahəsində bir çox yeniliklər əldə etmişik. Bunlardan ən önəmlilərindən biri notariuslarla məhdudiyyət haqqında arayışın onlayn şəkildə verilməsi, digəri elektron çıxarışların verilməsidir ki, bildiyiniz kimi bu ildən artıq elektron çıxarışlar vətəndaşlara verilir. Artıq 8000 elektron çıxarış verilmişdir. Əmlak məsələləri Dövlət Komitəsinin sədr müavini Rafiq Cəlilov bildirib ki, vətəndaş məmnuniyyəti və bütün xidmətlərin əlçatanlığının təmin olunması istiqamətində iş aparılır. Maksimum bütün xidmətlərin elektronlaşdırılmasına çalışırıq. Bunun üçün təbii ki, müvafiq məlumat bazası yaradılmalıdır, arxivlər elektronlaşdırılmalıdır, vahid elektron kadastr məlumat bazası yaradılmalıdır, hansı ki, biz bu sahədə çalışırıq. İctimai dialoqun keçirilməsində əsas məqsəd vətəndaş cəmiyyətinin institutları ilə dövlət qurumları arasında qarşılıqlı əlaqələrin qurulması, aparıcı alim və mütəxəssislərin tövsiyələrinin toplanması və birgə ideya bankının yaradılmasıdır.